Bura çan kimi gəlirsiz tökür. Yaxşı yeri qardaş yolu sən kimsənsən cəmaatın yolu seçirsən. Hakimiyənlər görürsən. Oran get düzəldə 5 metrdir yol. Oran mən satmışam, sən satmışsan oranı. Sən satmışsan. Satanın ata batasına nəhlət olsun. Ölçün verənin atasına nəhlət olsun. Kanalımıza müraciət edən Biləcəri rayon sakinləri bildirir ki, Biləcəri rayon bələdiyyəsinin əməkdaşı magistral yolu hissə-hissə vətəndaşlara satır. Sakinlər qeyd edir ki, eni 10 metr olan əsas yol artıq qısalıb. Əlavə edirlər ki, yolun kənarında əkilən ağacları həmin əməkdaş qopararaq özünə ərazi ayırır. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. Onlar bu məsələnin diqqətə alınmasını xahiş edir. Bələdiyyənin rəsmi nümayəndəsiniz qardaş. Yox. Yox. Statdan kəsir. Hə, jurnalistdir. Yox, mən cavab verdim. Yox, mən sənə sual verirəm. Kimsən sən? Mən sənə sual verirəm. Mən buranın sakiniyəm buranın. Sakinisən, mən də sənə cavab verirəm. Deyirəm də. Vəzifə borcunu verməlisən. Vermirəm. Vəzifə borcunu. Gəl. Deməli bu yolu mən xahiş edirəm. Müraciətim əlbəttə ki, cənab prezidentədir. Bax bu şəxs Biləcəri bələdiyyəsinin üzvüdür. İşləmir, Niştatın işçisidir. Niştatın işçisidir. Bunu göndərirlər hər gün bura. Baxın, bax bu yolu... Saxta sənədlərlə. Deməli, saxta sənədlərlə. Bəli. Keçin nəvədə gəlib burada biz ağac ekmişdik. Bu şəxs ağacın birini qırmışdı. Həmin ağacı da siz qırmışdınız. Bəli, bəli. Qırmışam, bəli, oraya niyə basırsan? Yaxşı eləmişsin, sürüsüz olmaq. Bastırmışam, yer gəlsin. Niyə basırsan, sən kimsən? Yaxşı eləmişik. Mən də yaxşı eləmişik. Yaxşı eləmişsin, cavab verəm. Yaxşı eləmişik. Bu yolu, bax, belə magistral yoldur. Bələdiyyə gəlib, torpaq yiyəsi gəlsin. Deməli, bu yolu zəbt eləyir, satır insanlar. Cəmaat gəlsin, cəmaatın yerinə niyə cavab verir? İnşallah. Bələdiyyə sədri İlham müəllim olmaqla sizə cavab verir. Mən satmıram. Bu da mələdiyyə torbası 2011-in hər kimindir? A qardaş, nə istəyirsən? Bələdiyyəsiz yoxsa yox? İşçisiyəm. 2007-ci ildən sonra torpaq sata bilməzsə kim satır torpağı? 2011-də neftdən çıxan. Mən torpaq satıram burada. Kim satır? Siz addımlayırsınız burada. Addımlayıram, yaxşı. Niyə necə addımlayırsınız? Deyirsiz bura falan kəs, falan kəs. Falan kəsindir, bəli. Falan kəsin yağac qırırsınız. Falan kəs gəlsin desin mən yağac qırırsan. Sizin xeyir ola. Sən gəlib yağac qırmışam. Deməm bu adam. Kamera görürsən. Bayaqlarım da çəkilmiş var. Bayaq deyirsən qırmışam deyirsən sağ ol. Qırmışam bəli, mən qırmışam. Ay sağ ol. Sür. Əla. Gözəl. Qəşəng. Ha nədir? Bura çıxan kimi gəlirsən tökür. Yaxşı yeri qardaş yolu sən kimsənsən cəmaatın yolu seçirsən. Hakimiyənlər görürsən. Oran get düzəldə 5 metrdir yol. Oran mən satmışam, sən satmışsan oranı. Sən satmışsan. Satanın ata batasına nəhlət olsun. Ölçün verənin atasına nəhlət olsun. Kim satıb deyənə? Bəli. O tərəfdə 4 metr. İnşallah narahat olmayın. Narahat olma. Bu günlərim hər şey öz həllini tapacaq. Sən bu yolu eləmə. Sən yol satırsan. Bax, magistral yoldur. Bu yolun eni 10 metr olmalıdır ən azı. Nazirlər kabinetinin. Oranı sən eləmişsən. Sən satmışsan. Mən qanunla danışıram. Mənə qanunla danışıram. Sən qanun tanımırsan. Hansı qanun? Sual verirəm sən. Sən qanun tanımırsan. Sən qanun tanımırsan. Biz nəyə görə tanımırsan? Niyə qanunla? Neyim sən hüquqşünassın? Neyim? Doğru məlumatım yoxdur. Mən orayla buranı eləyəm. Kimin məlumatı yoxdur? Deyəsən yol orada neçədir? Yol, nazirə kabineti qərarın. Oranı ne edirəm? Sən yolun başının ölçünə. Bir dən, üzr istəyirəm. Yolun başı aradır. Yolun başı aradır. Sualıma cavab ver. Xeyr, yolun başı oradandır. Neçə metrədir orada yenə? Burada neçə metrədir? Orada yolun başında neçə? Ay, oranı sən satmışsan o günə qoymuşsan da. Az çəkin deyəndə az danışmırıq. Rəhimizə qərəsdik danışırıq. Nə qədər istəsən danışır. Deməli, gedəndə danışır. İnşallah. Yol buradan. Allah qoysun, sən yolunu taparsın. Mən burada yaşayıram. Ged evində dayan, ha kişi. Ha kişi, mən burada, ged sən evində dayan. Sənin işin var mənim. Sən mənim kisəmdə nə işin var, ha kişi? Sən işçi deyilsən. Kim deyilsən? Sən iştahatın işçisən. Kim deyilsən? Adın nədir sənin? Adım Daşdəmir, Murad ol. Daşdəmir. Oran işçisən, ha? Bəli. Okey.